Herkese salam. Sizin sizə vaxtınız xeyir. Bugün deməli uzun bir müddət sonra YouTube'a video çəkməyə qərarına gəldim. Yenə rayondayım, yenə Ərkivandayım. Kənddəyim, evdəyim hazırda. Dedim çəkim bəlkə yaxşı olursa paylaşacağam. Heç yenə də bir Lənkəran toyu var. Gəlmişim toya. Bugün belə sizə istəyirəm biraz həyatımızı göstərim. Yeniliklər var. O vaxtı göstərəndə daha fərqli idi. Ali qumla çox oynama həyatım. Həyatımızda işlər gedir. Çox gözəl olacaq buralar. Kuşların səsini eşidirsiniz nə gözəl. Güllərimiz. Burada balkon yox idi. Balkonu çəkmişik, bura düzəltmişik. Ali. Belə əslində tam hazır olmadı göstərməkdim, amma dayanamadım. Biz tam hazır olmasın elə var, gəlir zaman hazırlanacaq. Bir gün də görsərəm. Neyse belə. Olmuş bir gündəyəm yenə. İndi şeydi, gedirik maşına. Gedirik masallıya. Piyada gəsin, istə geç atarı. Çatarı. Yox, çox geç atarı. Lazımdır. Maraqlı olar. Heç maraqlı deyil, itərik. İtərik. Yox, hər kız çox gec olar. Adi taksiyla 15 dəqiqəyə çatırır. Piyada yarım saatdir. Çox yağmış yağır hazırda kənddə. Çatdıq dostlar. Əli qaz qapını aç. Canım kuzenlerim. Uf, necəsiz? Mən də. Necəsən indi? Qara pısıqsan. Pısıqsan. Hə, yağış yağmıyor. İstanmadım sonra gir çimeldim. İnşallah test edemem. Çimdim çıxdım. Saçlarımı indi. Fenleyeceğim. Akşam ad günü var, oraya gidiyoruz. Saçlarına bak. Işık çok zayıftı. Neyse. Saçlarımı fenleyeceğim. Makyajım hazırdı. Işıkta da göstereceğim. Bakar burada bu arada dehşet yağış yağış. Sel. Tuf. İştir. Sneakerları ve ak çantayla kombinledim. Ama ayrıca yok. Biz masalıya gidelim. Deməli Masallıda isti suda yerləşən Vila Şatelə gəlmiş hal-hazırda ad günü üçün. Belə çox gözəl yerdir bu arada. Vila Şatelə ilk dəfə də gəlirəm. Həm belə uşaqlar üçün əyləncə olaraq əla yerləri var. Həm də ümumi olaraq hovuzlu filandır. Düz hal-hazırda hovuz işləmir, yəni içi boşdur. Amma belə mən sizə ətrafı göstərim, çox gözəldir. Elişko! Amma cüzəylə sevmir. Arada cüzəylə. Əli ilə əyləncəm mən də. Hə, Əli? Gəl. Aa, da maşın var. Yaş değil bunlar. Ad günü bitti demiyorlar. Şimdi tortu birazdan gösteriyor. O gelsin onu yiyecek. Gidecek yere. Sizi çekelim. Bak görseniz. Doğum günü çocuğu. Doğum günü çocuğu. Sabahınız hayırlı. Necesiz. Küçüklerim olarak yaptık. Gel neler almışım. Gel yiyecek falan. Deməli, şey olaraq, dayım oğlu və Əli səhər sübdən durub gediblər, zir zibil alıblar. Papam demişkən, it bir şey yemək. Göstərimizə. Nə deyirsə? Mən bizim yeməmiz it bir şeydir. Hə, siz it bir şey sizdə. Nəysə, sağ olun. Işığımız da sönüb, heç bir şəraitimiz hal-hazırda yoxdur. Ona görə kəndə gəlməyin. Onlara baxın, onları sürür məsələn. Uşan burada sərinləyirəm. 1-2 saat artıq başlayacaq hazırlanmağa. Yenə hər zamanki kimi adətən nəyə sadiq qalaraq anamı, daimin yoldaşlarını, hamısını bəziyəcəm mən. Belə hər birini gözəlləşdirəcəm də. İndi dərim necə görsən bilmirəm, amma biraz geçən baxım etməliyəm üzümə. Deməli, saat artıq 3-ə işləyir. Hazırlaşma vaxtıdır. Aşağıda
Daim kızın saçını geçəncə vurdum. Gel bura bax, göstərim. Bu aldığım yeni fen var idi, görmüşdünüz. Çok güzel vurur həqiqətən. Su dalğası elədim də tam 360 dərəcə görsünlər. Əla oldun canım kuzenim. Deməli, artıq toy makyajımıza başlayırıq. Dərimi Norminin bu nəmləndicisi ilə nəmləndirəcəm. Belə. Əşki sən də vurun. Gel. NYX'in bu kapatısıyla gözümü kapatacağım. Yine bu mühteşem ten paletimle. Bunu bu arada Adore'dan almıştım 2 yıl önce. Almışmıyor, daha doğrusu beni hediye etmiştiler. Çok güzel bir ten paletiydi. Bu rengi, pigmentasyası falan çok güzeldi bu paletin renklerinin. Benefit'in burada paletinden istedim aslında bu sarı highlighter'ı gözümle tek tetbik edeyim. Görünce görsenecek. Böyle. Geçengim önce. Onu buraya yayın. Göz diplerime burada eyeliner yerinde şeyleyebilirim. Kahveyi ten çekebilirim. Böyle kölge kimi vermeyi. Bakın hiç solmur o şey. Burada derinlik. Makyajım hazırda belədi. Bir de eyeliner. Ben bayağı SPF yok size temizleme gelini göstermişim bu arada uşaqlar. SPF'im. Flame'in Novage seriyasındaki SPF'i çok güzeldi. Hem de kırışlardan da koruyor ben bildiğim kadarıyla SPF. O kadar derin bir mem atmıyor ama yani esasen güneşten koruması için bile. Aha. Biraz gözlüyüm, bir 5 dakikacık derme otursun, sonra da başlayayım tan alımı falan tetbik etmeye üzme. L'Oreal'ın bu tan alını istifadə edeceğim. Çok beğenirim, yüngüldü, örtücülü yüksekti. Alabilirsiniz ve uygun kıymetlidir. Toydu diye biraz istedim, çok vururum, düzdü, biraz ağır olacak. Aslında istemiyorum ya da boş verin. Böyle bırak. Temelli Benefit'ten bu... Hola, hola yazılı. Burada bu bronzer var, onu istifadə edəcəm. Rəngi dəhşətdir indi baxın. Bilmirəm vurum mu, vurmayım mı deyə qalmışam. Keş hissəsimi qıda uzatmıram. İndi tuşumu çəkəcəm, qaşımı da eləyəcəm, dodağımı eləyəcəm, su bitdi. Birazdan paylaşaram, baxarım. Makyajım bitti. Düşürüm indi aşağı yuxarıda tək elədim ki etkimək. Oydu, baxın necə gözəl. Təbii. Yəni hal-hazırda zaten toylar çox belə wow bir makyaj edilmir. Edilməməsi gərəkdir məncə. Yəni hal-hazırda trenddə olan daha təbii makyajlar. Yanağım filan çox mükəmməl oldu. Düşürüm indi aşağı. Hava gəldi bəziyəm. Yağış şür-şür yağır bu arada. Baxın elə. Dəhşət daha var. Çox pis hava var. Belə, şuan mama gidib əzim, sonra geyinim, gedək toya. Bu da yaxşı deyə, gedmir Gülnar. Hı, bax da. Hə, ver. Saçımı da düzəndirim. Saçımı da hazırlayayım, gedək. Hazırlandıq, indi gedirik hazırda. Yola düşəcək. Saat 6-da filan, yəqin ki, Lənkəranda artıq olacaq. Şahsarayda olacaq bu arada. Necə oldu, bəyəndiniz məni? Ağlar. Ne kadar? Hadi hadi hadi. Tamam bir tez olun gidelim. Biz de maşallah yedi indi gidelim. Toyumuza. Güzeller ve Eliş. Selam Eliyim. Aleyküm selam. Aleyküm şiyam. Aleyküm şiyam. Neyse gitti. Yallah. Ne tedidi? Nene ne tedidi yol giden de? Allah Mehmet ya Ali. Gitti. Eli dostlar hazırda Şatın Sarayı'ndayız. Eli Bey, Eli. Bunu çekirəm. Selam. Necəsiz? Yaxşı. Öpüşün.
Bu bitti. Güzel.